lentiv izleyiciləri, hərbinizə xoş gördük. Bu gün tariximizin yeni bölmə ifradı artıq. Ə, bu bölümdə biz sizlərə Cəllabat rayonu haqqında məlumat verəcəyik. 1952-ci ildə Respublika TAB rayon tabe ilə üzr istəyirəm, ə, şəhər statusunu almışdır. Ən çox şəhər haisun rayonlarımızdan biri hesab edilir Cəllabat rayonu. 1967-ci ildə Azərbaycan yəncəsi Cəlal Məmməd Quluzaadənin adında şəhər. Əvvəllər bu şəhər Hacılı, daha sonra isə Astarkhan Bazar adlanmışdı. Demək, Cəllabat rayonu Azərbaycanın qədim yaşayış məskənlərindən biridir. Rayon ərazisində mövcud olmuş hə Həməşərə şəhəri bizim əradən əvvəl 2-ci miniliyyə aiddir. Tarixi mənbələrdə şəhərin 3 metr hündürlüyündə möhtəşəm qala ilə hətt olduğu göstərilir. Ərəblərin hücumundan sonra Həməş Aməşəra şəhəri dağıdılıb, sonraşı dövrlərdə hasilli şəhəri məşğulaşıb. 19-cu əsrin 30-cu illərində rusların Azərbaycanə köçməsinin əsasında Azərbaycanların, Azərbaycanlılarla rusların birgə məskunlaşdığı Astarkhan Bazar şəhəri əhəliyyət mərkəzinə çevrilib. Cəllabat rayonu 8 avqust 1930-cu ildə təşkil edilib. 1967-ci ildə Astarkhan Bazar 2 iyun 1967-ci ildə isə görkəmli yas ce tram martürk Cəlil Məmmədquluzadənin şərəfinə Cəllabat adlandırılıb. 26 may 1964-cü il Biləhsvar inzibati ərazi vahidi rayonun tərkibinə qatılıb. 6 yanvar 1965-ci ildə yenidən ayrılaraq müstəqil rayona çevrilib. İncəllabat rayonu 8 avqust e, dedik bu haqqda dedik. İndi isə tarixi haqqında Cəlalabat rayonunun dedik ki, Azərbaycan qədim yaşayış məskənlərindəndir. Rayon ərazisində demək mövcud olmuş Həməşərə şəhəri Ramızdan əvvəlki ə, əvvəlki 2-ci miniliyyə aiddir. Ə, qədim mənbələrdə Şəhərin 3 metr hündürlüyündə möhtəşəm qala divarları ilə əhatə olunduğu göstərilmişdir. Ərəb istilasından sonra həməşərə şəhərə dağıdılmış və sonrakı dövrlərdə hasilə məşhurlaşmışdır. 19-cu əsrin 30-cu illərində bunları biz oxuduğumuza görə bunlar haqqında daha danışmırıq. Keçirək. Respublikanın cənub şərq bölgəsində yerləşən rayon şimaldan beləsi var, şərqdən Neftçala, cənub şərqdən Masallı İnternokdan yarlı rayonları ilə həmsərhəddtir. Ərəsi 1441,4 kvadrat kilometr, əhalisi isə 2017-ci il məlumatına əsasən 216,5 min nəfərdir. Rayonda 2 şəhər, 118 kənd vardır. Mərkəzi Cəllabat şəhərdir rayon ərazisində 50 tarixi arxeoloji abidə mövcuddur. Onlardan Neolit dövrünə aid, ə, demək Əli Köməktəpə, Mişarçay yaşayış yerləri, 4-cü minilliyə və Qurudərə ə, aid Qurudərə yaşayışı yeri, Tunç dövrünə aid Cinli Təpə yaşayışı yeri, Qədim Muğan və Bəcərəvan şəhərlərinin qalıqları, Qazan Köşkü, Bəcərəvan kurğanları, Pir Həsən, Pirəx, Pirəxəncər ünsər düş təxmaları kimi tarix abidələri vardır. Hasilli özü hə, ə, demək Həmşəratçay Quzey günbatan tayında yerləşir. Həmşəratçay Cənub gündoğan tayından tayında binə cuhudları deyilən ruslar yaşayırdı. yaşayırdı və ə, hasıllı və elə binə cuhudlarının cuhudların, cuhudların kəndlən arası 150 aşın ağa ansaq olardı. Hasıllı bazarına Azərbaycanın çox yerlərindən alverçilər, böyük tacirlər gələr, öz mallarını burada gələn alıcılara satardılar. Bu alverə alverə gələn Şirvanlı Məşhədi Məhəmməd sonrakda Hasıllı bazarında dükan tutub böyük ticarətə başlanmışdı. Məşhədi Məhəmməd Hasıllıda yerini bərkitdi bərçidəndən sonra buraya onun yerləri olan şirvanlılar axın etdilər. Köçüb e, etdilər, köçüb gəlməyə başladılar. Məşədi Məhəmməd vəhdədə hamıya olduğu kimi öz yerlərinə e, də əlindən gələni, yardımı əsir gəməz. Onları burada yer yurd salmağa kömək edəyərdi. Məşhədi Məhəmmədin alverinin yaxşı getməsinin bir niyyəti onun uğurçu olması, geniş elə çeşidli məmlər tapıb gətirməsi e, idisə, başqa bir niyyəti də onun çox hələ açıq olması idi. O kimliyindən asılmayaraq işi düşənlərə yardım edəyər, yoxsullara əl tutar, bacardıqca hammıyla yaxşı davranmağa çalışardı. Birdən kimsə toy üçün geyim keçim almaqə gəlsə Məşədi Məhəmməd deyərmiş: "Gəlinimin çadrasını aldığım qiymətdən verəcəm." Toy geyim keçimi alınıb yığılandan pulu verildəndən sonra Məşədi Məhəmməd gəlin üçün ən azından bir yaxşı kəlağayı bağışlamış. Məşədi Məhəmmədin alverinin belə yaxşı etməyini, getməyini, yerli tacirlərin gözü götürmədiyindən onlar günlərin bir-birin birində bir qarşı qarşılıq salıb yerli adamlarla şirvanlar arasında toquşmalar yaratdılar. Sonradan Məşədi Məhəmmədə dedilər ki, sən gələ həz yerlin şirvanları da götürüb bizim bazardan çıxarsan. Məşədi Məhəmməd qarşıdurma yaratmaq istəyir. 1916-cı ilin payızındır. Üz istəyirəm yazında yaxınlıqdakı Astarkhan Kova Xanovka Üzəşdirəm Astarkhanovka çəndindəki rusları 50 qirib buğdla buğdanı yerini satın alaraq orada bazar açdı. Hasıllı bazarından başqa yerlərdə gəlmə tacirlər də yerli tacirlər onları yaxşı üz göstərmediklərlə Məşhədi Məhəmmədin bazarına köçüb getdilər. Məşədi Məhəmməd Ruslardan aldığı torpaqda qabaqcadan özünə çox gözəl bir ev tikdi. Sonra çox planlı bir şəkildə bir bazar, onun sevrəsində yenə də planla evlər salınmağa başlandı. Məşədi Məhəmməd onun Bazarla gələnlər üçün özü dükkanlar tikdirər, köçüb gənənlər üçün də evlər tikdirərdilərdi. Məşhedi Məhəmməd diyəni bazar salandan sonra oradakı düşənləri uzaq yerlərin gətirilmə ə, uzaq yerlərdən gətirilmə çətin tapılan mallara, doldur, mallarla doldurulurdu. Bu malları həm də çox uyğun və ucuz qiymətə satar, bazardaşı tacirlərə də insafla alver etməyi gənəşərdi. Məşədi Məhəmməd öz bazarında bir az aralda malqara satışı üçün mal bazarı deyilən bir bazar da saldırmışdı. Beləliklə bir-birinə yaxın olan iki bazar yarandı. Hasıllı bazarına, Hasıllı bazarına yuxarı, Məşədi Məhəmmədin bazarına aşağı bazar deyirdilər. Məşədi Mə Məhəmməd alver işlərini yaxşı qurduğundan yavaş-yavaş Hasıllı bazarı sıradan çıxmağa başladı. Sonradan hasiluların hasilarla binəcuh deyilən ruslar arasında baş verən savaşda ruslar hasilı kənd ayar kəndinin yanında yandırandan sonra hasilı bazarı büsbütün dağıldı. Məşədi Məhəmməd haqqın haqqında bu gün də Cəllabatda yaxşı sözlər dolaşmaqdadır. Deyilənə görə öləcəyi gün öləcəyi ürəyinə daman Məşədi Məmməd nisiyə dəftərini sobaya atıb yandıraraq yaxın adamlarına demişdir: "Birdən mən önəndən sonra adamları borcu görəcəksiniz. Kimin imkanı var, övəzdanı var, gətirib borclarını verər. Gətirməyənləri də bağışlayıram." Bu günlük bu qədər. Sağ olun, sağlam qalın.